Salam, hər bir kəsi xoş gördük. Bu günləri mən seçimsiz riyaziyyatdan ümumiləşdirici tapşırıqların izahını verəcəm. Gəlin <coughs> birinci tapşırığımızdan tanış olaq. Mətndə miqdar sayı, sıra sayı, nömrə nişan göstərən ədədləri seçirik. Baxaq, mətnimizi oxuyaq. Kosmosa uçan birinci canlı Laika adlı it olmuşdu. Laika 1957-ci ildə Sputnik 2 kosmik gəmsi ilə kosmosa göndərildi. Təəssüf ki, bu eksperiment uğurlu olmadı, kosmik gəmi yandı və Laika həlak oldu. Lakin 1960-cı ildə e, Sputnik 5 gəmisi, e, kosmik gəmisi ilə kosmosa yeni canlılar göndərildi. Bunlar 2 it, e, Belka və Strelka 40 siçan və 2 dovşan idi. Sputnik 5 gəlməsi 1 gün sonra uğurla yerə qayıtdı. <coughs> bir qədər sonra isə Strełka adlı it in 6 balası dünyaya gəldi. Kosmoça uçan birinci canlı. Birinci sözü burada sıra sayıydı, amma bizdən ədəd istəyir. Burada <coughs> hərf şəklində olduğu üçün bunu götürməyəcəm. <coughs> bizdən rəqəm şəklində istəyir. 1957-ci il. Bu nədir? Sıra sayıydı sıra səhnin altına 1957 yazacağam. Və ya hələ siz özünüz üçün belə ayırıb belə bilərsiz ki, <coughs> deyəlim ki, miqdar sıra nömrə nişan. Sözlərini yazıb qabağından qeyd edək. 1957 hara aittim? 1957 e inci inci şəklində harda gördük? 1-ci sıra sayıdı bu. <gülüyor> Sputnik <gülüyor> 2 bu Sputnik 2 nömrə nişanına aid olacaq. 2 Sonra 1960-cı il bu da sıra sayıdı. Sonra Sputnik 5 Bu da nömrə nişana aiddim. Sonra 2 it, 2 miqdardı. Yəni dəqiq sayı var, miqdar sayıdır. Sonra 40 siçan, 2 dovşan. Sputnik beşə yazmışdı, daha yazmaq yer çoxdur. 1 gün sonra bu da miqdar sayınadı. 6 balası, bu da e, miqdar sayana uyğun olur. Bu şəkildə yazıb qeyd edirsiniz. Keçək ikinci tapşırıqda. Cədvəldə bir hekayə, hekayənin müzakirəsində şagidlərin çıxışlarının vaxtı göstərilmişdir. Cədvələ görə suallara cavab verin. Gəlin baxaq. Əvvəlcə cədvəldə müzakirənin qrafiki ilə tanış olaq. Aslan 12.00-da çıxış edəcək. Bahar 12.30-da, Cəmil 12.50-də, Çingiz 13.00-da, Fərəh 13. 30-dan 1-in bir, e, yarısında <coughs> kim çıxış edəcək? 1-in yarısı. 1-in yarısı, yəni hələ bir tamam olmuyordu. Birdən qabaqki rəqəm nədir? 12. Yar, yarım saat neçə dəqiqəni göstərir? 30. Yəni 12:30. Buna uyğun olaraq da kim düşəcək? 12:30 <coughs> Bahar Yəni hələ bir tamam olmuyor, birin yarısıdır. 30 dəqiqə yarısını göstərir. <coughs> Hansı şagirdlər çıxışı? Saat 1-dən əvvəl. Saat 1-ə günorta vaxtı nə deyirlər? 13:00. İndi baxın. 13:00 olmamışdan qabaq, əvvəl deyir axı. Kimgə uyğun gəlir? 12:50. Cəmil. Cəmil. Hansı şagirdin çıxışı? 2-nin yarısıdır. Yəni 2 olmuyor. Günorta 2-dən qabaq 1-dir. 1-ə də 13 30 deyəcəm. 13:30. Baxaq kimdir? Bu da Fərəhdir. Saatlardan hansı Çingizin çıxış saatını göstərir? Çingizə baxaq. Çingiz neçədədir? 13:10-dadır. Yəni bir tamamilə günorta vaxtı 13-ə nə deyirlər? 12:00 O, bir tamamdan 10 dəqiqə keçibdi. Bizə baxırıq. Bir tamamdan 10 dəqiqə keçən. Baxıram bu 12:10-dur, amma Çingiz 13:10-da çıxıbdır. Bu baxıram ki 12:30-dur B variantı. Uyğun olmur mənə. Keçirəm, baxıram, deməli bu C variantına baxıram. Baxıram ki deməli 13:01 saat 1-i göstərir. 13 2 dəqiqə uzunluq olanı isə dəqiqəni göstərir. 10 dəqiqə keçibdir. Deməli bu doğru cavab hansı olacaq? Əlbəttə ki, C variantı olacaq. Keçən növbəti məsələmizdə deyir ki, Elnurun 40 manat, Nailənin 22 manat öyrənizə 28 manat pulu var idi. <coughs> Onlar pulları bir yerdə toplayıb öz aralarında bərabər bölsələr, hər birinin neçə manat pul düşər? İkinci sualımız belədir ki, biz təxminən əvvəlcə pulu qətər pul düşər. Ə e, şərtini yazmalı olsanız, yazarsınız. Elnur 40 manat. Nailə 22 manat. Zəhra 28 manat. Sualımızı da köçürdüm. Bu sualımız da 1-ci sualdır. Bir qolun sualı köçürdüm. Keçə indi həllinə. Mən əvvəl pulları hamısını toplamalıyam görüm ümumi məbləğ nədir. Yəni 40 + 22 + 28. Bu ikisini toplasam elə 50, 50 üstə 40 bərabər 90 manat. Demək pul 90 manat elədi üçünün bir yerdə. <coughs> bərabər öz aralarında bərabər şəkildə bölə. Neçə nəfərik? 1 2 3 nəfərik. Deməli 90-ı mən 3 bərabər hissəyə bölməliyəm elə 30. Deməli hər kəsə düşdüyün nə? Bu birinci sualımın cavabıdır. Unutmayın. Sual verir Əmurun 40 manat, 22 manat Nailə, 28 martda Zöhrədir. Deməli deyim görüm. Kimin pulu 30 manata yaxındır? Təbii ki Zöhrənin. Çünki 28-i yuvarlaqlaşdırsam, elə təxminən 30 manata yaxın edəcək. Cavab. 1-ci sual 30 manat. 2-ci cavabı Zöhrə. Bu şəkildə yazırsınız qeyd edirsiniz kitabınıza, dəftərinizə bu gün bu qədər hələlik.